Rusya Ukrayna ilə sərhəd yanı bölgədən qoşunlarının bir hissəsini geri çəkməyə başlayır. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Qərb və Cənub hərbi dairələrinin bölmələri təlimlərdən sonra öz bazalarına qayıtmağa başlayır. Döyüş hazırlığı tədbirləri yekunlaşdıqca qoşunlar həmiş olduğu kimi daimi dislokasiya məntəqələrinə kombinə edilmiş yürüşlər edəcəklər. Cənub və Qərb hərbi dairələrinin bölmələri tapşırıqları yerinə yetirərək artıq dəmir yolu və avtomobil nəqliyyatına yüklənməyə başlayır. Və bugündən öz hərbi qarnizonlarına hərəkətə başlayacaqlar deyə nazirlikdən vurğulanıb.